Elnur Fərzəliyev, əmlak eksperti bizi birbaşa bağlantıda gözləyir. Sabahınız xeyir olsun, Elnur bəy. Sabahınız xeyir olsun. Bakıda bəzi şəxslər mənzil almağı xəyal kimi görür, amma 20-30 ədəd mənzilə eyni vaxtda sahib olanlar da var. Belə vəziyyət niyə yaranır sizcə? Və yaxud da necə yaranır? Belə deyək, yəni hal-hazırda ölkəmizdə, xüsusən ölkəm böyük şəhərlər, Bakı, Xırdalanda, Sumqayıt şəhərlərində təbii ki, tikintilər dayanmadan gedir. Çox mənzili binaların inşası, kənardan baxarkən bu binaların sanki alıqsa yoxmuş kimi görsəniz. Çünki binalar kimi təhvil verilsə də, amma həmin binalarda yaşayış olmur əksər hallarda. Təbii ki, bu həm də bir investisiya sahəsidir. Yəni, iş adamları daha çox investisiyanı daşınmaz əmlak sahəsində yatırırlar ki, bu sahədə həm etibarlılıq, həm də qazanc daha çox. Yəni, daşınmaz əmlakların qiymətləri demək olar ki, hər ay, hər il daimadan artır. Qiymət artırsa, vətəndaş həmin sahəyə yatırdığı yatırımdan daha çox gəlir əldə edir. Lakin başqa bir tərəfdən baxsın, təbii ki, evsiz insanlarımız da yetəri qədər çoxdur. Lakin siz demişkən, bəzi insanların isə yetəri qədər çox mənzilləri var. 10, 20, 30, 40 ədəd mənzilləri olanlar var. Təbii ki, bu həm də kapitalizmin bir qaydalarıdır ki, dünyanın bütün inkişaf etmiş ölkələrində bu formada, bu qaydalar davam edir. Lakin evlərin qiyməti baha olsa da, başqa bir tərəfdən biz baxsaq, artıq uzun illər ki, çox sayda sosial layihəli mənzillər olur ki, bu da az təminatlı insanların ev almasına bir növ şərait yaradır. Lakin sosial layihəli mənzillərin sayı hal-hazır yetəri qədər olmadığına görə təbii ki, ev problemi yaşayan insanlarımız da deyil. Elnur bəy, bir sual da sizdən soruşum. Bu bahalı evlər ki var, bunları daha çox kimləri alır? Azərbaycanlılar yoxsa əcnəbilər? Sizin təcrübəniz nə deyir buna? Belə deyək ki, yəni, əcnəbi vətəndaşlar nisbətindən biz baxsaq, Azərbaycanda əcnəbi vətəndaşlar tərəfindən daşınmaz əmlak alanların sayı digər qonşu ölkələrdən daha azdır. Yəni, Gürcistan, Türkiyə və digər qonşu ölkələr var ki, həmin ölkələrdə əcnəbi vətəndaşlar yetəri qədər sərmayələr yatırırlar daşınmaz əmlak sahəsində. Təbii ki, həmin ölkələrdə daha çox turizm inkişaf edib, gəlirlilik daha çoxdur və daşınmaz əmlakların satışları ilə bağlı digər ölkələr öz qanunvericiliyində müəyyən dəyişikliklər ediblər. Yəni, xarici vətəndaşın daşınmaz əmlakı ala bilməsi üçün Azərbaycanda mütləq şəkildə həmin əmlakın çıxarışı olmalıdır. Lakin təcrübə üçün mən deyim, qonşu Gürcistanda xarici ölkə vətəndaşları üçün uzun müddətli və minimal aylıq faiz dərəcəsi ilə hətta belə kreditlə mənzillər satılır. 15-25 illik, illik faiz dərəcəsi çox az olan, təbii ki, bu həmin ölkələr bu qanunvericiliyin ona görə dəyişiblər ki, daşınmaz əmlak sahəsi yeganə sahələrdəndir ki, başqa ölkələrdən böyük pul vahidlərini öz ölkəsinə cəlb edir. Bizdə təbii ki, xarici vətəndaşlar var. Azərbaycanda xarici vətəndaşların daşınmaz əmlak almasının bəzən rəqəm olaraq böyük göstərdilər. Nə mənada? Çünki xarici ölkələrdə yaşayan milyonlarla soydaşlarımız var. Bəli. Hansı ki, onlar... Tutaq ki, Rusiya, Türkiyə və digər ölkə vətəndaşları olsa da nəticə etibarilə onlar Azərbaycanlıdırlar. Həmin ölkələrdə qazandıqları pulları Azərbaycan daşınmaz əmlak sahəsinə yatırırlar. Yəni, o baxımdan bizdə təəssüflər olsun ki, xarici, digər xarici milliyyətdən olan vətəndaşların Azərbaycan daşınmaz əmlak sahəsinə yatırım etməsi azdır. Amma başqa bir tərəfdən isə, yəni öz yerli vətəndaşlarımız yetəri qədər vəsait yatırırlar bu sahəyə. Təbii ki, bu da müxtəlif sahələrdə çalışan insanlardır. Bəs ümumiyyətlə, ev alanlardan pulun mənbəyini göstərmək tələb olunmalıdırmı? Yəni, bu dəyirmanın suyu haradan gəlir? Əslində, müxtəlif ölkələrdə bu tələb var, xüsusən Avropa ölkələrində. Azərbaycanda bu tələb olaraq yoxdur. Mən düşünürəm ki, bunun hal-hazırki vəziyyətdə olmaması daha yaxşıdır. Çünki Azərbaycanda bir çox sahələr var ki, bu sahələr vergidən kənar, yəni kənd təsərrüfatı, heyvandarlıq, əkin, biçi və s. Vətəndaşın fermer təsərrüfatı var, öz fermer təsərrüfatındakı belə deyək də, heyvanları satıb əmlak qalır, bunu rəsmi göstərə bilmir və əkin sahələri var, meyvə bağları var, meyvəni satıb onun pulu ilə əmlak qalır və yaxud təkcə Rusiyada 2 milyondan artıq soydaşımız var ki, onların da böyük əksəriyyəti böyük bizneslərlə məşğuldur. Orada qazansalar da pulu burada yatırmaq. Rəsmi tərəfdən
bunlardan rəsmi gəlir deklarasiyası tələb olubsa, təbii ki, onlar onu böyük ehtimal göstərib bilməyəcəklər. Və burada nə baş verəcək? Artıq Azərbaycana bu sahədən gələn böyük yatırımlar Azərbaycandan yan keçib digər ölkələrə gedəcək. Yəni bu da təbii ki, ölkənin iqtisadi baxımından daşınmaz əmlak sahəsinin tökünə gətirib çıxaracaq. Bəli. Amma bir şey də soruşmaq istəyirəm. Məsələn, bu pandemiya dövründə 190 manatlar verilirdi və məlum oldu ki, bir neçə nəfərin 30-40 mənzili var, onlara da 190 manat verildi. Ümumiyyətlə, bir adamın adına neçə ev olmalıdır ya da bunun bəyanı məsələsi necə müəyyən olunur? Hazırki vəziyyətdə, yəni hər hansısa bir vətəndaşın adına nə qədər əmlak olması ilə bağlı bir qadağa yoxdur. Lakin vətəndaşın 10-20 daha çox mənzili ola bilər. Qeydiyyatla bağlı bir qadağa var ki, vətəndaş yalnız bir ünvanda qeydiyyatda ola bilər, amma istədiyi qədər daşınmaz əmlak ala bilər. Aydındır. Təşəkkür edirik, Nur bəy, bizimlə birbaşa bağlantıda.